Salam güzel bacılarım, güzel izleyicilerimiz. Bir daha bizim evimize hoş gelmişsiniz. Sizi yeni bir vlogdan, yeni bir günden salamlayıram. Hakikaten de artık seherdi. Günümüzü sizinle birlikte başlamak istedim. Ve inşallah ki bugün çekiliş başlamışam. İnşallah ki çekilişi günün sonuna kadar çekebilirim. Ve bunu vlog kanalına salıp sizlerle paylaşmak istedim. Necəsiz əzizlərim, inşallah ki yaxşısınız. Allah hər birinizi hər zaman yaxşı etsin. Gözəl bacılarım, gözəl izləyicilərim, gözəl xanım, xatın izləyicilərim. Belə gözəl bacılarım, bugün biraz sevincliyəm, belə sevinərək yuxudan ayılmışıq. Bugün qonağımız var, baldızım bizə gəlib, Akstafada yaşayan baldızım bizdədir. Səhər tezdən Rafiq getdi, qarşıladı, gətirdi. Saat 8 idi baldızım. Baldızımın oğlu, bir də baldızımın nəvəsi də yekə oğlandı. Cəsurdan böyükdü, məktəbi qutarmış oğlandı, səhv etmirəmsə. Bizə gəliblər, indi hal-hazırda yoxdurlar, gedəsi yerləri vardı. Rafiq qarşıladı onları, gəldilər bizə, sonra təkrar getdilər. İndi mən tez istəyirəm yemək hazırlamaq. İndi onu deyirəm ki, çəkilişi başlamışam, bilmirəm, indi çəkiliş edə biləcəm, yoxsa yox. Çünki mən adətən Rafın bacı qardaşı bizə gələndə çəkiliş etməyə utanıram. Nə yalan deyim, izləyənlər də izləyirlər. Utanıram, nə biləm, istəmirəm insanları narahat etmək. Özümkülər artıq örgəşiblər, özümkülər də biraz narahat olurlar, amma artıq mənim xətirmə deyməsin deyə belə çox elə itiraz etmirlər. Amma Rafın qohumlarını, bacısının qardaşını belə çox elə çəkiliş etməyə biraz çəkinirəm. İndi hələ heç kim yoxdur, çəkilişi başlamışam. İndi bilmirəm, baldızım gələndən sonra çəkəcəm, çəkməyəcəm, baxaram da vəziyyətəm. Axşamdan belə ət çıxartdım. Bilirdim ki, Rafiq gedib qarşılayacaq baldızımı, bizə gələcəklər. Gözəl bacılım, burada iki büküm qoyun ətidir. Biz adətən birini pişiririk özümüz üçün. İndi iki büküm çıxartdım belə. İndi bunları axşamdan soyuducunun aşağısına qoymuşdum. İndi tez yuyum, qoyum qaynamağa. Mənim də dolablarım elə sıxdı xanımlar, o qədər qazanlar hamısı üst-üstədir, hər şeyim çox sıxdı mənim dolabımda vəziyyət. Hələ həyətdə mamagilin köhnə şifaneri var, onun da həyətdə də, onun da şqaf kimi belə iki qapılı olan hissəsini, həqiqətən şifaner kimi köhnə paltar, radial, nə biləm, işlənməmiş, lazım olmayan xalçı, nə varsa belə-belə şeyləri ora yığmışam. Amma belə polka kimi olan hissəsini hara ki paltar qat-qat yığırlar. Ora qab, qacaq, nə biləm, köhnə ət çəkənim orada, köhnə çaynik, nə biləm, bəzi köhnə belə, köhnə deyəndə evdə istifadə etmək olaraq prosto ora qoymuşam. O qədər burada sıxlıqdır, hətta ərzəqlər də bura hamısını sığışdıra bilmirəm. Böyük plasmas qazanlarda elə bir ki, içərik otaqlara qoyuram, çünki yerin dardır, mətbəxim mənə görə balacadır. Hə, gözəl bacılarım, mən tezində bu əti yum, qoyum qaynamağa. Baldızım nəsə də gətirib, sütdür, bir də hələ qalıb olar, buzluğa qoymaq lazımdır. Dedim, birinci əti qoyum qaynamağa, sonra onları yerləşdirim, süt çürməmiş. İnşallah istəyirəm, indi bu yeməyi pişirmək bozartmadır da, bu tez başa gəlsin. İnşallah birdən tez gələrlər. Saat 9-dur hal-hazırda. Mən istəyirəm yeməyi pişirəyim. Salam. Mənim. Aşağı eyni salamlar. Hə, nədir? Heç nə sevinmişəm. Nuray deyə heç nə sevinmişəm. Bebisi gəlib deyə sevinir. Hal-hazırda saat 9-dur. Nuray indi hazırlığa gedir ingilis dilinə. Müəlliməsi vaxtı dəyişir. Arada dəyişir, məsələn, özünün işi olanda, məsələn, hansısa işini rahatlığına görə. İndi hazırlığa gedəcək, sonra gəlib məktəbə gedəcək. Bunu hazırlayım, hələlik yesinlər. İnşallah görək, sonra nə hazırlayacaq. Şiriniyyat da hazırlanmaq istəyirəm. Görək, nə hazırlayacaq. İnşallah rəvan imkan versə. Baxa, rəvan onları, misal üçün, çox tez-tez görmür deyə. Bax, belə biraz tez-tez görmədiyi adamlar gələndə Rəvan narahat olur. İnşallah birisini örgəşəyə Rəvan. Birisi də baldızım hansı baldızımdır? Akstafada bilirsiniz ki, 2 dənə baldızım qalır. Bu, ən böyük baldızımdır, xanımlar. Mamamla yaşıddır bu baldızım. Cəsur yaydolarda qalırdı. Hə, indi... Mən sevincliyəm, biz sevincliyi videoda başlatmışam çəkməyə bilmirəm, bir də baxaram, uyğun olsa sonra çəkilişi davam edərəm, uyğun da olmasa
Bəlkə də bu videonu paylaşmayacağam. Davamını gətirə bilməsəm. İnşallah ki, gətirərəm. Əti qoyum qaynamağa, gözəl bacılarım. Bu biraz hələ ərisin. Qazana çünki yerləşmir belə. Baxın, belə hələ əriməyim ki, deyə. Qazana yerləşmir. Yəqin ki, Rafa işə getməz. İndi baldızın gedəsi yeri vardı, Rafa onu apardı, daha doğrusu Rafa ona görə işə getmədi. Yəqin Rafa bu gün işə getməz. Nuray da məktəbə gedir. Nuray məktəbdə olacaq ki, mənə biraz çətin olur. Rəvana baxanda, kimsə rəvana baxanda biraz rahat oluram. Ayca, getsən sən? Hə, get, yaxşı yol, Nuray. Ehtiyatlı ol, qızım. Yolun qırağınla get. Yəqin ki, qazanın dəyişəsi olacaq. Alimin qazanı da qoyaram, qaynamağa böyük. Alimin qazanı çıxardım. Bu balacı oldu. Rəbaşka. Ay, Rəbaşka. Mama telefonla danışır. Kim nəsə? Kimdir mama danışdığı? Nənədir? Anninə? Nənə ilə danışır mama Rəvan? Ay, Rəvan. Mama kimlə danışır? Getdin mi? Qaçıqdı? Get. Ay, Rəvan, niyə səsin gəlmir, ata? Səsin gəlsin, Rəvan. Atam. Darıqdım, səsin gəlsin. Dibisi gəldi Rəvanın kravatda. Öpdü. Rəvan hələ yatırdı, bey. Bey yatırdı. Rəvan belə tez durmur. Rəvan bey yatırdı. Nuray da yatırdı. Diləri gəldi. Cəsur görmədi. Cəsur uşa məktəbə getmişdi. Hanımla, baxın, belə bu bozartmanı demişəm, ben neçə dəfə vloglarımda yeni gələn izləyicilər olur. Bizdə, baxın, bax, bu yeməyi çox sevilir. Bizdə deyəndə, yəni, Raf çox sevir. Uşaqlar da yiyir, hə. Raf, misal üçün, dolma elə çox sevmir. Kotletidir, biraz kotleti sevir, hə. Hə, bir dən kiftəni xoşdur, Raf, çəkilmiş ət. Çəkilmiş ətlə bir şey yemədim, bir dən kiftəni xoşdur. Bir də, bax, belə bozartma eləyəsən. Sonra elə pişirəsən ki, suyu tam az qalaq. Hə, bizdə də kartuşka bişən günü yiyilir. Əgər xörək səhərə qalırsa, misal üçün, içində kartof varsa, biz onu yemirik, xanımlar. O, oca boyanmış olur. Yəni, bizim damaq dadımıza uyğun olmur onu. Qalsa da belə, artıq kartuşkanı yemirik. Səhərə qalsa, ət yiyilir. Mən bunu asım, indi sizə bir balızın gətirdiklərini çəkim, onları soyducuya yerləşdirim, xarab olmasınlar. Allah baldızımın payını çox etsin, gözəl bacılarım. Bu gördüyünüz südləri gətiribdir baldızım. Yəni bu süddən qaynıma da verəcək.
Yəni qayınımla bizə gətirib və burada gördüyünüz bu kloqda da öz həyətlərinin qozundan, fındığından bir büküm yenə bir az gətirib. Bax, bunu bizim üçün yenə gətirib və bir az da qışqalat gətirib. Bir də iki büküm pendirdir orada, xanımlar görəcəksiniz indi. Yəni onun bir bükümü bizimdir, biri də indi irəliyən dəqiqələrdə izləyəcəksiniz. Qayınım gələcək bizə, baldızımla görüşməyə onlara gətirib. Payı çox olsun. Həmişə özü gəlsin, qonaq gəlsin. Şərt pay gətirmək deyil, hər birinin Allah hər zaman canını sağ etsin, böyüklükdə nəsi olmasınlar. Burada bir karıqdadır. Bu, bizə gələn baldızımın böyük oğlundandır. Oğlu, gəlini bizə göndəriblər. Payları çox olsun, canları sağ olsun. Pendirdir. Rafa axşam dedi ki, zamin bizə pendir göndərəsidir. Hə, bu pendir. Belə. Bunları qatmayayım. Düzdür, həm soyucuya qoyasam, hamısını. İndi vaxtım yoxdur mən bunları duzlu suya qoymağa. Sonra mən qeşəyə duzlu su hazırlayıram. Hələ yanvarda rahat getmişdi səhvətmirəsə. Ondan mı gətirmişdi? Nəysə, o üçün istifadə etdiyimiz pendirlərin hamısını hər zaman baldızım gəlir göndərə. Qısqabadan gəlir. Orada iki baldızım var. Bizdə pendir çox yeyilmir. Bir dənə Rauf yeyir mən. Bir də arada Rəvan. Cəsurla Nuray səhər yeməyi olaraq pendir, şorq yemirlər də xanımlar. Onlar da bax elə uşaqdırlar. Bu qəşək iri-iri qozlardır. Bu da yəqin ki, bu da qaymaqdır yavaşqam üçün. Amma bilir ki, Rəvan belə yeməklərini qidalanır, payları çox olsun. Bu da Rəvanımın qaymaq payıdır. Sağ olsun. Qardaşı düşür də Rəvanım. Düzdür, baldızımın oğlu mənlə yaşıddı. Səhv etmirəmsə, mənlə yaşıddı. Belə, təxmin elə mənlə yaşıddı olar da. Amma Rəvana qaqası düşür də. Rəvanın dedisi olur. Payları çox olsun hamısına. Mən bunları birləşdirim. Həm kartuşka soğanımı soyum, Rəvanı yedizdirim. Ətimiz də qaynayır. İndi soğanın birini soyum, xanımlar. İçinə əlavə edəcəyəm kəkil kötü, soğan. Hələ duz vurmayacağım. Biraz da su əlavə etdim. Az idi suyu. Belə. Axşam dedim Cəsura həyətdən kompot gətirsin. 3 dənə gətirdi də yudum belə evə qoydum ki, ev temperaturunda olsun. Təmbəllik etdi. Bir də getmədi. Yox da bunları istifadə edərik. Sonra yenə gətirərik. Bu da kartuşka soğanı da soyum. Güzel bacılarım, keçən vloglarda demişdim mən, biraz səhhətimdə narahatçılıq oldu. Mən belə dərman falan içə bilmirəm, içmirəm. Amma belə, əgər sizdə narahatsızsa, nə bilim, əsəbləriniz pozulursa, narahat olursunuzsa, nəsə, baxın, bu çaylar çox yaxşıdır. Arada bunları göstərim, arada bunlardan içirəm mən. Nə bilim, biraz sıxıntı olanda, nəfəs almağınız çətinləşəndə, belə, nə bilim, olur da, bunlar təbiidirlər. Dərmanlardansa bunlar yaxşıdır. Dimulağı da sizə göstərim. Arada içirəm. Hə, bu da düşdü. Bu da düşür. Bunu da arada, bunu da içirəm, xanımlar. Darçındır, zəncəfildir, bir də yarım limondur. Bunu belə hazırlayıram. Düzdür, neçə vaxt içmədim. Bir ara bax şey, çəkim getdi. Heç özüm bilmədən getdi. İndi yenə yeyirəm ona görə. Yenə biraz qarşısını alır da kilo almanın. Həm immuniteti yaxşı möhkəmləndirir. Məndə zəncəfil toz şəklindədir, amma belə kök olsa yaxşıdır. Prosto özüm kök aldırmıram ki, da toz şəklində var da o qutarsın. Sonra baxaram ya kök şəklində aldıraram, ya da ki toz şəklində. Həm immuniteti möhkəmləndirir qripa qarşı. Həm də nə qədər də düz deyilsək, iyisəm də, misal üçün, ən azından bu da biraz qarşısını alır da, piyləri əridir. Amma bununla bərabər, misal üçün, bunu içsəniz, gözəl bacılarım, bu detoksdur da, busu. Hətta bundan artıq 1 litri belə hazırlayıb səhərdən axşama kimi içsəz, üstəlik də qəşəng idman etsəz, qidavıza da belə ciddi fikir versəniz, inanın o qədər yaxşıdır ki, kilo atmağa köməkli yedir. Həm sağlamlıqdır, yəni məyədəviz limonu götürürsə. Amma mən nə bilim, bir də görsən iştahım olmur, bir də görsən iştahım olur, yiyirəm. İştahım dolanda deyirəm, yox, qoy yiyeyim. Çünki
Çörəkdən yaxşı olmaz halım. Qoy istəyirəmsə yeməyimi yeyim. Prosta çörəyə biraz az yemək lazımdır. Hə, belə işimlə məşğulum, gözəl bacılarım. Hələ keç kəs yoxdur. Sevinç danışa-danışa çəkir. Kartoşkamı soyum. Soğanı da soyum. Ətə əlavə edim qaynayanda. Belə kofe də hazırlamışdım. Hə, içdim şükür. Qutarmışam. Səhərdən bunu içirəm. Axırı buza dönür. Qalır. Buz kimi olur. Hə, mən kartoşkamı da soyum. Hazır edim. Ən asan yemək budur. Həm durumlu, həm dadlı, həm bizim ailə, misal üçün, hər kəsin sevdiyi, əsl xörək bildiyi yemək. Baxın, bax, bu bozartmadır. Hə, bunu hazırlayayım. Sonra rafda gəlsin görək. Daha nələr hazırlayasıyıq. İnşallah baldızım nə qədər Bakıda qalsa, bizdə qalar. Hə, belə. Artıq bu tavanı da hazırladım. Ən sevimli qazan tavan, bax bu. Tavandır. Bunun qazanını da almışdım. Bu ikisini çox sevirəm, gözəl bacılar. Hə, elə bilirəm ki, belə deyim, əsli yemək bişirirəm da, belə dadlı, qəşəng olur bu tavalarda, elə görünüşü. Hə, burada yaxşı bir dənə iri soğandı, onu doğradım. Biraz kərə yağı əlavə etdim, bir də quyruq yağıdır, quyruqdur. Bakırım, bu qəşəng dadlı olsun. Cəsura da and içib deyəndə ki, kərə yağından pişirmişəm, yəni yalançı olmayım da, içində biraz kərə də olsun. Bu qızarsın, içinə sarkök, bir az sarkök əlavə edəcəm yeməyə bir damcı. Çox yox, bilinməyəcək qədər. Mənim qardaşım ümumiyyətlə sarkök xoşlanır. Həmişə bizə deyib, sevincə yenə sarkök vurmuşsan yeməyə. Anar gələndə, nəsə bilirəm ki, Anar gir gələcək, onda sarkökü əlavə etsəm də çox az əlavə edirəm. Elə Rav da xoşlanmır sarkökü. Həmişə Rav ümumiyyətlə ədviyyatları çox xoşlanmır yeməklərdə. Qonşularım da hətta bilir ki, öhnədən olan qonşularım. Dolmə deyir, nə keşniş vurma, nə şüyüt vurma, nə təkil kötü vurma, heç nə. Yəni, ətin öz dadı olsun. Vursan, vursan, bir damcı deyil, istiyot, vur, istiyot. Ətin dadını qaçırtmazlar. Özdə belə düşünür ki, deyir, ət yaxşı ət olmayanda, nə bilim, xarab olanda mı, deyir, ədviyyatları vururlar ki, ətin dadı içsin. Yəni, o pis dadı bilinməsin də. Ətin, deyir, dadını qaçırtma, çox üçün ədviyyatlar vurma. Amma mən də əlavə edirəm, artıq rahat örgəşib. Soğanımız qovulur, kartoşkanı da belə soydum. Çox etmədim. Bilmədim, məncə bu yaxşıdır. Ətimiz də burada qaynayır. Bunda içində kəkil kötüdür, istiyotdur, bir də bir baş soğan var burada. Ətimiz qaynasın. Yeməyimiz demək olar ki, artıq hazır kimi bir vəziyyətdədir. Soğan çox qovurmamış, yəni bunlar ərisin biraz qovulsun, sonra söndürəcəm. Bir də ət içini əlavə edəndən sonra ətlə də biraz qarışdırıb qovuracam. Sonra suyunu əlavə edəcəm, qaynamağa başlayanda kartoşkasını vuracam. Belə, bir yarım saat, 20 dəqiqədə kartoşka pişənə kimi pişəcək, belə gözəl bacılarım. Bunu mən çox tez-tez hazırlayıram evdə, əlbəttə ki, kanalımıza da o qədər var. Bir də hazırlamışam ki, yəni bu ən asan yeməkdir. Sadəcə olaraq hər bölgə özünə görə ad deyir, bozbaş, nə bilim, hərə bir cür ad deyirdi xanımlar. Biz də bozartma deyirik. Bu tərəfi yandırır. Səndir burada əri. Mən bunu qovurum. Artıq yeməyim hazır olana yaxın, belə baldızım gildə gəldilər, gözəl bacılarım. Mən istədim süfrə hazırlayam ki, xörəkdən yesinlər, amma baldızım gil səhər yeməyi yeməmişdilər deyə səhər yeməyi istədilər. Mən də Allah verəndən, nə bilim, evimizdə olandan bu cür süfrəyə düzdüm. Qəşək çay dəmlədim, belə səhər yeməyi öncə yedilər. Нурай, Кита. Эй, девочка, ну ради, бибисина.
Vay belə yaxşı oxusun, yaxşı məktəblərə qəbul olsun. Amin, ay bibisi. Ucalardan gəlsin səsi. Prezident olsun. Bilin kızım. Həmişim getdim, dərsi cavab verdim. Mənə çıxıb tapışını verməmişim, çünki Həbülə xanımdır da. Test yazmışdı, 60 sual idi, 4 dərsə çıxdı. O qrupda ən az səhv çıxan mən oldum. Malakit. Allah da bizim sağlı. Mənim də təzə şey, təkrarlamağa başladı, bu bir seçim var. Revan, sen ne demek istiyorsun? Revoşka. Ay Revoşka. Ay Revoşka. Dinle kumpanımı. Revan oturup dinmene çay süzün. Çay süzün Revoşa. Revan süfür arkasında oturup. Revan diye çay süzün mene. Ne iş zamanda iyi iş. Artık yemeğimiz hazır idi. Güzel bacılarım. Revoşka çok tezden yemişti seher yemeğini. Ona göre... Hələ ki ev əhli yemək istəmirdilər deyə öncə Rəvana yemək qoydum. Rəvaşqam yedi keşəng, Rəvaşqa rahat oldu. Sonra süfrəni hazırladım. Ev əhli artıq hər kəs oturduq bir yerdə. Günorta yeməyimizi nuş etdik, gözəl bacılarım. Sizlər də göz haqqınızı halal edin. Allah hər birinizin evinizin ruzisini bol etsin, gözəl bacılarım. Hər zaman evlərimizin qonaqları olsun, heç bir ev qonaqsız olmasın. Allah da ruzimizi getirsin və ruzimizi sağlam canla, şirin ağızla yeməyi Allah bizlərin hər birimizə nəsib etsin. Bu isə qaynımdır, yaşca Rafdan böyük olan qaynımdır, gözəl bacılarım. Bizə gəldi, bacısı ilə görüşməyə gəldi. Oturdular, gözəl vaxt keçirdilər, söhbət etdilər. Və sonradan başladıq artıq axşam yeməyinə hazırlıq etməyə. Raf gəncləri də götürdü, özü ilə birlikdə getdilər alışverişə. Ki, axşam yeməyinə hazırlıq, Rafla qərara gəldik ki, axşam yeməyi üçün də lülə kebab hazırlayaq və yanına toyuq da alasıydı. Raf getdi, biraz alış-veriş etdi, lazım olanları aldı, gəldi. Artıq burada izləyirsiniz, burada dana ətidir, quyruqla birlikdə çəkilmiş alıb. Burada isə toyuqdur və toyuq qanadıdır. Mən masanın üzərini boşaldıram ki, artıq başlayım. Hazırlıqlarımı etməyə. Deməli, Rauf 2 kilo dana ət almışdı. Demək olar ki, 3 kiloya qədər ət idi burada və 700-800 qram arası quyruq idi. Belə, bu isə toyuqdur. Bir ədəd toyuq və qanad. İndi onları da yuyacam. Burada soğanı soyuram, gözəl bacılarım. Və soğanı gözə yarı götürürəm. Lüləni özüm hazırlayıram hər zaman, amma bişirməyini Rauf bişirir. Biraz daha özümüzü tərifləyim, yəni bizim əlimizdən çıxan lülə hər zaman həm dadlı olur və heç vaxt şişdən tökülmür. Düzdür, 1-2 dəfə ilk öncə hazırlayanda, ta örgənənə qədər 1-2 dəfə elə bir naruşenya oldu ki, şişdən 1-2 dəfə lülə düşmüşdü. Amma artıq çox vaxt hazırlayırıq deyə artıq bilirəm, necə hazırlamaq lazımdırsa ətini çox gözəl olur, heç vaxta şişdən artıq tökülmür. Yəni, mən ətə yalnız duz, istiyot və soğanı blenderdən keçirdirəm. Bu cür süzəyin üzərinə qoyuram, qaşıqla sıxıram. Biraz suyundan süzülür, tam quru etmirəm, suyunu tam sıxmıram, biraz süzülür. Sonra onu qəşəkcə yoğuracam, gözəl bacılarım. İlk öncə yoğuracam və sonra təxmini 20-30 dəqiqə ərzində çırpacam, yəni izləyəcəksiniz. Və bu arada mən mətbəxtə hazırlıqlarımı edən zaman rayondakı qaynım gəldi, o da bizim üçün pay gətirmişdi. Gördüyünüz bu, bir ədəd ördəkdir, təmizlənmiş və 1 litr süddür. Onları da sağ olsun, payı çox olsun, yerləşdirdim buzluğa və işimə davam etdim. Bir kənardan da çay qoydum isinməyə, yemək hazırladım.
belə bir tərəfdən də işimi görürəm. Və işimi davam edirəm. Burada gözəl bacılarım artıq yuduğum toyuğu və qanadları yerləşdirirəm. Bastırma edəcəyim qazana. Toyuğun gördüyünüz kimi bəziləri hissələrini soyuram, təmizləyirəm. Və toyuğun da üzərinə soğan doğrayacağım. Artıq orada boş qabda gördüyünüz soğanları doğrayacağım. Əlavə təmizləmədim. Biraz tələsik iş görürdüm deyə. Və soğan əlavə edəcəm. Duz, istiyod, biber pastası əlavə edəcəm. Bir çay qaşığı və duru yağ. Amma kəklik otu da əlavə etsəm yaxşı olardı. Sadəcə olaraq biraz həm o işə, bu işə belə biraz unutdum, yadımdan çıxdı. Kəklik otu əlavə etmədim. Amma belə də çox gözəl alınmışdı. Bastırmamız, tuyuq çox dadlı olmuşdu. Belə bunları doğradım, hazırladım. Və hələ ki, toyuğu doğrayıram. Yəni, lüləni hələ qarışdırmağa başlamamış. İstədim sizlərə deyəm, yəni qonaqlarımız hansı səbəbdən Bakıya gəliblər, yəni Baldızımgil rayondakı, Gədəbəydəki qaynım nə üçün gəliblər. Allah hər bir evə gözəl günlər, toy büsatlı günlər nəsib etsin. Gözəl bacılarım, bu arada yenə bizim toyumuz var. Mən bu çəkilişi 15-i fevral etdim. 16 fevralda bizim ailənin bir balaca üzvümüzün, balaca bəyimizin, Əhməd balamızın kiçik toy məclisi idi. Qonaqlarımız ora yığışmışdılar. Yəni, Əhməd balamız da bizim mənim nəyimdir, onu da deyim. Digər Axtafada yaşayan digər baldızımın oğul nəvəsidir. İnşallah Əhməd balamızın böyük toyunu da görmək bizlərə nəsib olar. İnşallah Allah bizlərə ömür versin. Balaca Əhmədimizin və digər onun timsanda digər balalarımızın böyük toylarını görmək Allah bizlərə nəsib etsin. Həm görək, həm iştirak edək, doyunca rəqs edək, sevinək. Belə gözəl bacılarım. Allah hər birinizin evlərinizə hər zaman gözəl günlər nəsib etsin. Hər birinizin qapılarını, əzizləriniz, qohumlarınız açsın. Artıq toyuğumuzun bastırmasını hazırladım. Onu yerləşdirirəm soyuducuya və indi başlayacağım lüləni qarışdırmağa. Öncədən yaxşı-yaxşı qarışdıracağım ki, ətin, duzu, istiyotu, soğanı hər yerində olsun, eyni bərabərlikdə. Və sonra çırpmağa başlayacağım. Düzdür, lülənin hazırlanmasının çəkilişini çox uzun etmədim. Səhv etmirəm, təxmini bir 20 dəqiqə qarışdırdım, çırpdım daha doğrusu. Həm qonaqlarımız mətbəxtə otururdular, mənlə birlikdə söhbət edirdilər deyə. Hər zaman bizim evimizə gələnləri izləyirsiniz, gözəl bacılarım. Hər zaman mətbəxtə oturmağa üstünlük verirlər. Həm mən tək olmuram, sağ olsunlar, həm söhbət oluruq. Hə, ona görə də mən bu əti döyərkən səs edir axı. Ona görə çox elə çırpa bilmədim. Təxmini bir 20 dəqiqə qarışdırdım, elə çırpdım. Amma şükürlər olsun, yaxşı oldu, heç də şişdən tökülmədi. Adətən mən bir yarım saat hər zaman çırpıram. Düzdür baxır ətin çoxluğuna, amma nəsə hər zaman elə biz belə 3 kiloya yaxın almışıq çox vaxt. Hə, belə. Və görürsünüzsə, ətin içindən mən iri soğanlar çıxardıram. Ona görə mən blenderdan çəkmə soğanı xoşlamıram. Hansısa bəzi hissələri çox sulanır, çox əzilir. Bəzən də belə iri soğanlar da qalır. Ona görə iri soğanları içindən çıxardıram çırpdıqca. Belə gözəl bacılarım, rahat da sağ olsun. Bacısına qulluq edir, çay süzdü. Mənim artıq əlim ətə bulaşmışdı. Belə birlikdə deyə-deyə gülə-gülə. Belə bir gözəl günləri yaşadıq Baldızımgillə, amma düzdür, mən çox çəkiliş etmədim. Yalnız onlar gəldiyi gündə, bax, bu 15 fevralda çəkiliş etdim. Daha sonrası nə onları sıxmaq istəmədim çəkilişimlə, nə də ki, özüm istədim rahat Baldızımgillə söhbət edək, rahat-rahat oturaq. Belə, yalnız 15 fevral günü çəkiliş etdim. 16-sı da toya getdilər, belə gözəl bacılarım. Belə artıq lüləmi də hazırladım, qoydum soyuducuya, təxmini 1 saat qaldı. İndi isə piroqun xəmirini hazırlayıram. Çox istəyirdim mürəbbə suyuna piçini hazırlamaq, amma o biraz uzun çəkir deyə bir 3-4 tava çıxır, onu pişir, sonra digər tavanı qoy. Ona görə uzun çəkir deyə istəmədim etmək, mətbəxi belə zəbt etmək istəmədim. Belə düşündüm ki, elə bir kənarda durun, bir dənə belə piroq hazırlayım, amma meyvəsiz etdim. Düşündüm ki, meyvəni hər kəs xoşlamaz. Belə südlə hazırladım xəmirini də, baldızım gətirdiyi südlə hazırladım. Piroqumu da hazırladım, üzərinə bol-bol küncüt əlavə etdim və qoydum sobada bişməyə.
Mən piroqu bişirərkən artıq təxmini toyuqla lülənin bastırması soyuducuda 1 saat qaldı. Elə çox qalmadı. Artıq Rauf getdi, manqalı yandırdı və başladı kebabları hazırlamağa. Artıq burada gördüyünüz kimi Rauf başlayıb kebabları hazırlamağa. Onu da deyim ki, bu lüləni hazırlayanda Rauf kənarda qabda hər zaman qaynar su istəyir. Əlini suya vurur, belə lüləni hazırlayandan sonra lülənin üzərindən əlindən keçir, bərkidir. Yəni su soyuyanda artıq, düzdür evdən istəmədi, bizdə həyətdə orada qaz peçi var bilirsiniz. Orada özü qazanda su qoyub isidib, orada edirdi. Yəni üzərindən qaynar su, əlini qaynar suya batırıb lülənin üzərinə belə keçirdi ki, belə onda lap yaxşı deyil, bəlkə olur. Piroqum da belə gözəl çıxdı xanımlar. Qonaqlarımın yanında danışa bilmirəm, belə südlə hazırladım. Çox gözəl alındı, çox hündür, yumşaq, dadlı, amma peçimin üstü ötürür. Söndürəm, neynirəm, yenə ötürür. Belə. Allah hər birimizin evimizi hər zaman qonaq qaralı etsin, gözəl bacılarım. Kebablar yeməyimiz, yəni hazır olana qədər mən də qonaq otağında süfrə açdım ki, qonaqlarımız artıq hamımız birlikdə qonaq otağında əyləşək. Çünki bizim qonaqlarımız hər zaman bizim mətbəxə üstünlük verirlər, amma mən istədim ki, rahat-rahat əyləşsinlər. Bu arada baldızımla qayınım qonaq otağında oturub televizora baxıblar, söhbət edirdilər. Rauf da burada bacısı oğluyla, bacısının nəvəsinə belə kebab hazırlayırdı. Artıq süfrəmiz də hazırdır, yeməyimiz hazırdır. Əzizlərimiz əyləşiblər, süfrə arxasına nuş edirlər. Gözəl bacılarım, sizlər də göz haqqınızı halal edin. Rəvaşqamı da gətirdim, bura uzatdım. Rəvaşqa adamları istəyir, tək qalmaq xoşlamır. Rəvaşqanı da gətirdim, uzatdım. İndi rəvaşqanı da yedizdirəcəm. Rəvan çox xoşdur, lülə kebabı çox sevir rəvaşqam. Belə, bu arada isə, belə deyim, Su idarəsindən, yəni sayğacı yoxlanmağa işçi gəlmişdi. Çox yersiz olaraq gəldi. Ona görə Rauf burada hal-hazırda yoxdur. Belə gözəl bacılarım, uşaqlarımız da yeməklərini nuş edəndən sonra Cəsurla, baldızımın nəvəsi,
gedəcəkdilər avtovağzala, baldızımın digər nəvəsi də Axstafadan gəlir toya görə, onu qarşılamağa gedəcəklər, onu qarşılayıb şəhərdə gəzəcəklər. Artıq o hissələrini kameraya almadım, daha saat 12-dən sonra gələn qonağımızı. Belə, hər zaman tüm qohumlar mehriban olsun, birlikdə olsun, hər zaman gözəl günlərə yığışsınlar. Allah hər kəsə gözəl günlər nəsib etsin, toy, büsat, şənlik nəsib etsin, hər birimizin hər zaman üzümüz gülsün, gözəl bacılarım. Belə, burada da istəyirəm artıq, vlogumuzu sonlandıram. Sizinlə sağollaşam. Bu vlogumuzu izlədiyiniz üçün hər birinizə minnətdaram, gözəl bacılarım. İnşallah Allah qismət edərsə bir daha görüşərik. Özünüzə yaxşı baxın, Allah amanında olun. Hələlik mənim əzizlərim.